Salam əziz uşaqlar, yenidən biz görüşürük və bugünkü mövzumuz daha mənə ehtiyac yoxdur. Həmçin uşaqlar, biz sizinlə bu 7-ci bölmənin ümumiləşdirici təkrar dərsini də işləyəcəyik. Mən keçən dərs daha mənə ehtiyac yoxdur mövzusunu sizə oxumağa tapşırmışdım. Gəlin əvvəlcə bir mövzumuza baxaq. Bu mövzuda biz Bəhlul Danəndənin lətifələrindən olan bir mətnlə tanış olduq və burada Bağdat xəlifəsinin Bəhlul Danəndəni yanına çağırıb ona bir vəzifə tapşırdığını oxuduq. Lakin hadisələrin başqa şəkildə cərəyan etdiyini şahid olduq, düzdürmü uşaqlar? Bağdat xəlifəsi Bəhlul Danəndəyə bir iş təklif edir, Bəhlul Danəndə isə ona elə bir vəzifə verməyini tapşırır ki, onun işini başqası görməsin. Və o, bazarda nəzarətçi kimi işə başlayır. Bir neçə gün keçir, bazarda başqa hadisələrlə rastlaşır. Elə şəkildə də görürsünüz uşaqlar. Bir gün bazara gəlir və qəssabın dükkanının qabağında baş verən hadisələr onu fərqli şəkildə addım atmağa məcbur edir. Balaca uşaq qəssabdan ət alır, qəssab isə onu aldadır. Yəni, ona az çəkidə ət verir, lakin çox pul alır. Və bundan sonra isə bir itin qəssabın qarşısından bir budu götürüb qaçdığının şahidi olur. Və Bəhlul Danəndə artıq bazara getmir. Xəlifə ona xəbər göndərir ki, bəs axı mən səni bazarda qayda qanun yaratmaq üçün qoymuşdum. Niyə işinin başında deyilsən? Bəhlul isə ona cavabında deyir. Orada mənsiz də qayda qanun yaradan var. Daha mənə ehtiyac yoxdur. Uşaqlar, bizim elə birinci tapşırığımıza diqqət etsək, mətnin sonunda qayda qanun yaradan var deyəndə Bəhlul Danəndə nəyi nəzərdə tuturdu? Bəli, doğrudur. O, iti nəzərdə tuturdu. Çünki elə qəssab uşağı aldatdı, lakin it qəssabdan bunun əvəzini çıxdı. Sözlərə gəlin baxaq uşaqlar. Burada Bağdat sözü verilib. Bağdat şəhər adıdır, İraqın paytaxtıdır. Xəlifə dini rəhbərdir, müsəlmanların başçısı, hökmdar mənasında işlədilir. Darğa isə uşaqlar, keçmişdə bazara nəzarət edən adam vəzifəsinə verilən adı idi. İndi isə gəlin uşaqlar, belə bir tapşırığa baxaq. Cümlələr verilib, cümlələrin ardını siz tamamlayacaqsınız. Bəhlul Danəndə elə bir vəzifə istəyirdi ki, bəli uşaqlar, onun işini özgəsi görməsin. İkinci cümləyə baxaq, xəlifə Bəhlul Danəndəni bazara darğa qoydu ki, nə üçün onu bazara darğa qoydu? Bəli, o, bazarda qayda qanun yaratsın. Üçüncü cümləyə baxaq, qəssab uşağa əti yarım kilogram əksik çəkdi. Əvəzində, bəli, it bir budu götürüb qaçdı. Uşaqlar, indi isə gəlin dərsliyimizdə səhifə 184-də ümumiləşdirici təkrar dərsinə baxaq. Dostlar, biz 7-ci bölmədə Hikmət Xəzinəsi bölməsində bir çox mətnləri oxuduq və həmçinin bir çox qaydalarla tanış olduq. Mətnlərimizdən yəqin ki, adlarını tanıyırsınız. Ata sözünün qiyməti, siçan və dəvə, güc birlikdədir, tacir və dostu, kərpiç kəsən qocanın hekayəti və s. Və uşaqlar, hər bir mətnin ideyası, o mətindən çıxardığımız nəticə haqqında sizinlə söhbətimiz olmuşdu. Birinci tapşırığımız elə həmin o mətnlərdən bəzilərinin adları yazılıb və həmin mətnin ideyasından bağlı olan sözlər verilib. Siz birinci tapşırığı sərbəst yerinə yetirəcəksiniz uşaqlar. Verilən sözlərin, verilən xüsusiyyətlərin hansı mətnlərə aid olduğunu tapacaqsınız. Uşaqlar, gəlin ikinci tapşırığa baxaq. Cümlələrin baş və ikinci dərəcəli üzvlərini müəyyən et. Biz bu cümlələrdə baş və ikinci dərəcəli üzvləri tapmalıyıq. Dostlar, bu bölmədə biz həm də cümlənin baş üzvləri, ikinci dərəcəli üzvləri haqqında öyrəndik. Baş üzvlər mübtədə və xəbər adlanırdı və mübtədə və xəbər cümlədə əsas fikri ifadə edirdi.
Şuralar, ikinci dərəcəli üzvlər isə cümlədə verilən fikri genişləndirmək və ya tamamlamaq üçün istifadə olunur. Gəlin birinci cümləmizə baxaq. Londondan gələn təyyarə axşamüstü şəhərimizə çatdı. Cümlədə biz əvvəlcə xəbəri müəyyənləşdirməliyik. Xəbəri müəyyənləşdirərkən sual veririk. Çatdı. Nə etdi? Çatdı. Mən həm sualını yazacağım uşaqlar. Nə etdi? Və biz xəbərin altından iki xətt çəkirik. Daha sonra isə cümlədə mübtədanı müəyyənləşdiririk. Nə çatdı? Təyyarə. Və mübtədanın altından bir xətt çəkirik. Uşaqlar, biz cümlədə əsas fikirləri müəyyənləşdirdik. Təyyarə çatdı. İndi isə ikinci dərəcəli üzvləri müəyyənləşdirməliyik. Biz ikinci dərəcəli üzvləri müəyyənləşdirərkən uşaqlar yenə suallar veririk. Gəlin, baxaq. Hara çatdı? Şəhərimizə sualı yazırıq. Hara? Nə zaman çatdı? Axşamüstü. Mən buradan yazacağım. Nə zaman? Axşamüstü. Və bir sözümüz qalır, gəlin ona da sual verək. Hansı təyyarə çatdı? Londondan gələn. Hansı? Uşaqlar, biz mübtədə və xəbərin altından dedik ki, mübtədənin altından bir xətt çəkirik, xəbərin altından isə iki xətt çəkirik. İkinci dərəcəli üzvləri digər üzvlərdən fərqləndirmək üçün yalnız dalğalı xətt çəkirik. Bu şəkildə biz xətt çəkəcəyik. Siz də öz dəftərinizdə bu cümlələri yazıb bu şəkildə təhlil edə bilərsiniz. Növbəti cümləyə baxaq. Çox çalışmaq gələcək nailiyyətlərin əsasıdır. Uşaqlar, yenə bu cümlələrdə də siz əvvəlcə xəbəri müəyyənləşdirməlisiniz, sonra mübtədanı müəyyənləşdirməlisiniz. Xəbəri və mübtədanı müəyyənləşdirərkən sual vermək lazımdır. Suallarını da ya yanında, ya da üzərində yaza bilərsiniz. Bundan sonra isə biz ikinci dərəcəli üzvləri müəyyənləşdirəcəyik. Uşaqlar, bu tapşırıqda geri qalan iki cümləni isə siz özünüz sərbəst şəkildə yerinə yetirəcəksiniz. İndi isə gəlin üçüncü tapşırığa baxaq. Verilmiş sözləri müvafiq söz birləşmələrinə əlavə et. Qırıq, maraqlı, dünən, həvəslə, həyat. Sözlər bunlardır və burada yarımçıq olan söz birləşmələri verilib və biz sözləri əlavə etməklə söz birləşmələrini tamamlamalıyıq. Məktəbdən qayıdanda burada hansı söz olacaq? Bəli uşaqlar, dünən sözü bizim ilk boşluqda yazılacaq. Dünən məktəbdən qayıdanda. İkinci cümləyə baxaq. Pəncərənin şüşəsi. Diqqət edirik sözlərimizə. Bəli, qırıq şüşəsi. Qırıq şüşəsi. Qocaların təcrübəsi. Sözlərə baxırıq. Doğrudur, həyat təcrübəsi. İki, bəli, maraqlı kitab. Və sonuncu sözümüz, bağçada işləmək. Həvəslə işləmək, bəli. Həvəslə işləmək. Şular, indi isə gəlin 5-ci tapşırığa baxaq. Biz əvvəlki dərsdə sizinlə durğu işarələri haqqında danışdıq. Elə bu tapşırıqda da verilmiş mətni ifadəli oxu və buraxılmış durğu işarələrini əlavə edərək dəftərinə yaz. Dostlar, bu tapşırığı dəftərinizdə yazacaqsınız. Gəlin birlikdə bəzi cümlələrə baxaq görək və burada hansı durğu işarələrini biz yazmalıyıq. Birinci cümləni oxuyaq. Səlim,
Sən niyə həmişə məktəbdən belə gec qayıdırsan? Bəli uşaqlar, bu sual cümləsidir. Biz həmçinin sual sözünü burada görürük. Niyə? Əgər biz sual vermişiksə, deməli bu sual cümləsidir və burada biz sual durğu işarəsini yazacağıq. İkinci cümləyə baxırıq. Liftə görə. Uşaqlar, diqqət edin. Burada fikir tamdır mı? Xeyr, fikir hələ tam deyil, yarım çıxdır. Və biz durğu işarələri haqqında danışanda dedik ki, əgər fikrimiz tam deyilsə, yarım çıxdırsa, bu zaman biz 3 nöqtə qoyacaq. Niyə? İşləmir ki? Bəli, yenə sual işlənir və biz sual işarəsi qoyacaq. Uşaqlar, digər cümlələri siz özünüz ifadəli oxuyacaqsınız və hansı durğu işarələrini qoymaq lazım olduğunu müəyyənləşdirib dəftərinizdə yazacaqsınız. Belə dostlar, artıq dərsimiz yekunlaşdı. Sərbəst işləmək üçün tapşırıqlarımız var. Çalışma 1, bu dərslik səhifə 183-dədir və çalışma 1 və 4, bu isə dərslik səhifə 184-dədir. Sağ olun uşaqlar, gələn dərslərdə görüşənə dək. Hello, dear friends. I hope you are ready for our new lesson. Our today's lesson is Unit 8, Body, Lesson 1, Parts of the Body. Before beginning our lesson, I want you to listen a song. Yes, and sing a song together with us. I have two eyes, I have two ears, I have a nose and a mouth. Two eyes, two ears, a nose, and a mouth. I have a head, I have a neck, I have two shoulders and two arms. A head, a neck, two shoulders. Two arms. I have two hands, five fingers each. I have two legs and two knees. Two hands, five fingers each. Two legs and two knees. These are the parts, the parts of my body. Now let's begin doing exercises. First exercise is read the names of the parts of the body. Please open your books on page 57. It is a boy and will speak about parts of his body. Hair, eye, ear, nose, cheek, mouth, neck, shoulder, arms, hand, finger, knee, foot, toe. Please repeat again. Hair, eye, ear, nose, cheek, mouth, neck, shoulder, arms, hand, finger, knee, foot, toe. Write these words in your notebooks. Now we have exercise about this picture. Point to the parts of the body in the picture. Ask and answer questions. Use the question, what is it? Let's begin. What is it? It is hair. What is it? It is an eye. Or we can say they are eyes. What is it? It is an ear. Or they are ears, two ears. What is it? It is
a nose. What is it? It is a mouth. What is it? It is a neck. What is it? It is cheek, or they are cheeks. What is it? It is a shoulder. They are shoulders. What is it? It is an arm. They are arms. What is it? It is hand. They are hands. What is it? It is a finger. They are fingers. What is it? It is a foot. They are feet. What is it? It is a toe. They are toes. What is it? It is a knee. They are knees. Please repeat these sentences again yourselves. Before doing our next task, I want to speak about the modal verb can. Can denotes an ability of doing something. It means I can read, I can write, I can swim. Can, can't, cannot. These are the negative forms. It is short form, it is a full form. Mike can swim. I can't draw. She cannot speak English. Or we can use sentences in another way. Mike cannot speak English. I can draw. She can't swim, etc. In question form, we put can in front of the subject, then we use the main verb. For example, can she ski? Can they speak English? Can you ride a horse? Can Paul swim? And in answers, we can answer either with yes or with no. For example, can she ski? Yes, she can. No, she can. Can they speak English? Yes, they can. No, they can't. Can you ride a horse? Yes, I can. No, I cannot. Can Paul swim? Yes, he can. No, he cannot. Now let's do our exercise. Look at the pictures and write the missing words. The picture of mouse shows us what we can do with it. I can eat with my mouse. We have a picture of eyes. What can we do with eyes? Yes, I can see with my eyes. We have the picture of hand. What can we do with hand? Here in the hand we see the pen. So I can write with hand. We can see the picture of ear. What can we do with the ear? I can hear with my ears. Now let's repeat again. I can eat with my mouth. I can see with my eyes. I can write with my hand. I can hear with my ears. In the end, I want you to draw a picture of the body and write the parts on it again. And please write some sentences. What can we do with these parts of our body? Thank you for your attention. Goodbye.